Bizim demək, Əhməd Mustafayev yenə danışır. Nə istəyir bu Əhməd bizdən? Burada yenə deyəcək də, qismətdən danışacaq da, deyəcək ki, dəstəyim var. Deyən, qulaq açıq. Bu söhbətin axırı yaxşı. Atarım, yaxşı. Baxaq da. Deyərdim ki, gənclər arasında ən xoşbəxt ifaçı, ən sevilən ifaçı ola bilərək, yəni onu deyə bilərəm ki, bir çox müğənnilər mənə, ifaçılar mənə dəstək olub. Elə biri Faiq Ağayev, məsələn, illərin sənətkarıdır. Baxmayaraq ki, mən onun oğlu yerindəyəm. Amma ki, bugünkü gündə mənim istedadımı görüb mənə cani könüldən dəstək oldu və mənlə bir mahnı duet paylaşdı. Hətta konsertində belə həmin mahnı biz duet oxuduq. Bir çox ifaçılar olub. Məsələn, yaşlı deməzdim, orta nəslin nümayəndəsi dostum Namiq Qaraçuxurlu, o da mənə dəstək olub. Yəni, belə deyim də, bugünkü gündə ən çox düzü özümə güvənirəm, öz sənətimə güvənirəm və içimdə olan həvəs var ki, hansı ki, onun qarşısını mən bilirəm ki, heç bir kəs ala bilməz. Yəni, nə qədər ki, bu istedadı mənə Allah verib, yəni, dayanmadan özlərimdə də çalışacağım. Tənbəllik də yoxdur, yəni qanımda deyim ki, hə, tənbəllik eləyirəm, işləmirəm. O, şükür Allaha ki, yoxdur. Bütün günü demək olar ki, özüm-özümə canlı konsert verirəm. Amma inşallah ki, yaxın zamanlarda tamaşaçılar, izləyənlər, sevənlər üçün deyib bunu planlaşdırıram. Yəni ki, bezmirəm. Əslində, hər gün, hər gün, hər gün, hər gün daha da həvəsə gəlirəm yaradıcılığım.